bağışlayan və mehriban Allahın adıyla. Əlif, Lam, Mim, Sad. Bu kafirləri cəhənnəm əzabı ilə qorxutmaq və möminlərə öyüd nəsihət vermək üçün sənə nazil edilən kitabdır. Ya Rəsulum, ondan ötürü ürəyində bir sıxıntı olmasın. Rəbbinizdən sizə nazil edilənə tabe olun. Allahı qoyub, başqa dostlara uymayın. Siz öyüd nəsihətə olduqca az qulaq asırsınız. Biz neçə məmləkətləri məhv etdik. Əzabımız onlara gecə yatdıqları zaman və ya günün günorta çağı istirahət edib uyuyarkən gəldi. Əzabımıza düçar olduqları zaman onların biz həqiqətən zalim olmuşuq deməkdən başqa heç bir sözləri olmamışdı. Özlərinə peyğəmbər göndərilən ümmətləri sorğu-suala çəkəcək, göndərilən peyğəmbərləri də sorğu-sual edəcəyik. Sonra da onlara nə etdiklərini bildiyimiz üçün hamısını bir-bir söyləyəcəyik. Axı biz qaib deyildik, onların yanındaydıq. Qiyamət günü əməllərin tərəzidə çəkilməsi haqdır. Tərəziləri ağır gələnlər, yaxşı əməlləri pis əməllərindən çox olanlar nicat tapanlardır. Tərəziləri yüngül gələnlər, pis əməlləri yaxşı əməllərindən çox olanları isə ailərimizə haqsızlıq etdiklərindən özlərinə zərər eləyənlərdir. Sizi yer üzündə yerləşdirdik və orada sizin üçün dolanacaq vasitələri yaratdıq. Siz isə olduqca az şükr edənlərsiz. Sizi, babanız Adəmi yaratdıq, sonra sizə surət verdik və mələklərə Adəmə səcdə edin dedik. İblisdən başqa hamısı səcdə etdi. O səcdə edənlərdən olmadı. Allah iblisə, mən sənə əmr edəndə sənə səcdə etməyə nə mane oldu deyə buyurdu. İblis, mən ondan daha üstünəm, çünki sən məni oddan, onu isə palçıqdan yarattın dedi. Allah buyurdu, oradan aşağı in, orada sənə Allahın əmrinə təkəbbür göstərmək yaramaz, oradan çıx, çünki sən alçaqlardansan. İblis dedi, mənə qiyamətə qədər möhlət ver. Allah buyurdu, sən möhlət verilənlərdənsən. İblis dedi, sən məni Adəmə səcdə etmədiyimə görə azdırıb yoldan çıxardığın üçün, mən də sənin düz yolunun üstündə oturub insanlara sənə ibadət və itaət etməyə mane olacam. Sonra onların qarşılarından və arxalarından, sağlarından və sollarından gələcəm və sən onların əksəriyyətini şükr edən görməyəcəksən. Allah buyurdu, oradan rüsvay olmuş və mərhəmətimdən kənar edilmiş halda çıx. O insanlardan hər kim sənə uysa, cəzasını alacaq. Əlbəttə cəhənnəmi sizin hamınızla dolduracam. Ey Adəm, sən zövcənlə birlikdə cənnətdə sakin ol. Hər ikiniz istədiyiniz yerdən cənnət meyvələrini dərib yiyin. Ancaq bu ağaca yaxınlaşmayın, yoxsa özünüzə zülm edənlərdən olarsınız. Şeytan, Adəmin və Həvvanın örtülü ayıb yerlərini özlərinə göstərmək məqsədi ilə onlara vəsvəsə verib dedi, Rəbbiniz sizə bu ağacı yalnız mələk olmamağınız və ya cənnətdə əbədi qalmamağınız üçün qadağan etmişdir. Həm də onlara, mən əlbəttə sizin
xeyirxah məsləhətçilərinizdənəm deyə and içdi. Beləliklə, şeytan onları batil sözlərlə aldatdı, onları aldadaraq uca yerlərdən, yüksək mərtəbələrdən aşağı endirdi. Adəm və Həvva ağacın meyvəsindən daddıqda ayıb yerləri gözlərinə göründü. Onlar cənnət ağaclarının yarpaqlarından dərib, ayıb yerlərinin üstünü örtməyə başladılar. Rəbbi onlara müraciət edib buyurdu: Məyər sizə bu ağaca yaxınlaşmağı qadağan etməmişdimmi? Şeytan sizin açıq-aşkar düşməninizdir deməmişdimmi? Adəm və Həvva, ey Rəbbimiz, biz özümüzə zülm etdik. Əgər bizi bağışlamasan, rəhm etməsən, biz şübhəsiz ki, ziyana uğrayanlardan olarıq dedilər. Allah buyurdu: Bir-birinizə düşmən olaraq cənnətdən yer üzünə inin. Yerdə sizin üçün bir müddət əcəliniz çatana qədər sığınacaq və dolanacaq yaşayış vasitələri vardır. Allah buyurdu: Orada yaşayacaq, orada öləcək və oradan dirilib çıxarılacaqsınız. Ey Adəm oğulları! Sizə ayıb yerlərinizi örtəcək bir geyim və bir də bəzəkli libas və ya mal dövlət nazil etdik. Lakin təqva libası daha xeyirlidir. Bu Allahın ayələrindəndir ki, bəlkə onunla öyüd nəsihətə qulaq asasınız. Ey Adəm oğulları! Ayıb yerlərini özlərinə göstərmək üçün libaslarını soyundurub valideyninizi, Adəm və Həvvanı cənnətdən çıxartdığı kimi, şeytan sizi də aldadıb yoldan çıxartmasın. Şübhəsiz ki, o şeytan və onun cəmaatı sizləri sizin onları görə bilmədiyiniz yerlərdən görürlər. Biz şeytanları iman gətirməyənlərin dostları etdik. Şeytanla dost olanlar ədəbsizlik etdikləri zaman atalarımızı belə gördük, bunu bizə Allah əmr etmişdir deyirlər. Ya Peyğəmbərim, de, Allah ədəbsizlik, yaramaz işlərə əmr etməz. Allaha qarşı bilmədiyiniz şeyi mi deyirsiniz? De, Rəbbim ədaləti əmr etdi. Hər səcdədə namaz vaxtı üzünüzü bütlərə deyil, ona tərəf tutun. Dini yalnız ona məxsus edərək ibadət edin. Sizi yaratdığı kimi yenə onun huzuruna qayıdacaqsınız. Allah insanların bir qismini doğru yola yönəltdi. Onların bir qismi isə haqq yoldan azmağa layiq görüldü. Çünki onlar Allahı qoyub, şeytanları özlərini havadar tutmuşdular və özlərinin doğru yolda olduqlarını güman edirlər. Ey Adəm oğulları! Hər ibadət vaxtı namaz qılarkən, məscidə gedərkən və ya təvaf edərkən gözəl libaslarınızı giyin. Yeyin, için, lakin israf etməyin. Çünki Allah israf edənləri sevməz. Ya Peyğəmbərim, de, Allahın öz bəndələri üçün yaratdığı zinəti və təmiz halal ruziləri kim haram buyurmuşdur? De, bunlar dünyada iman gətirənlər üçündür. Qiyamət günündə isə yalnız möminlərə məxsusdur. Biz ayələrimizi anlayıb bilən bir tayfiyə belə ətraflı izah edirik. De, Rəbbim yalnız aşkar və gizli alçaq işləri, zina etmək, lüt gəzmək və hər cür günahı, haqsız zülmü, Allahın haqqında heç bir dəlil nazil etmədiyi hər hansı bir şeyi ona şərik qoşmağınızı və Allaha qarşı bilmədiyiniz şeyləri deməyinizi haram buyurmuşdur. Hər bir ümmətin əzəldən müəyyən edilmiş əcəl vaxtı vardır.
onların əcəli gəlib çatdıqda, bircə saat belə nə yubanar, nə də tələsərlər. Ey Adəm oğulları! Sizə içərinizdən peyğəmbərlər gəlib, ayələrimi söyləyən zaman, Allahdan qorxaraq pis işlərdən çəkinib, özlərini islah edən şəxslərin heç bir qorxusu yoxdur və onlar qəm-qüssə görməzlər. Ayələrimizi yalan hesab edib, onlara təkəbbürlə yanaşanlar isə cəhənnəmli idilər və onlar orada əbədi qalacaqlar. Allaha iftira yaxan, onun ayələrini yalan hesab edən kimsədən daha zalim kim ola bilər? Kitabda, lövh-i məhfuzda yazılmış qismətləri onlara çatacaqdır. Nəhayət, elçilərimiz, göndərdiyimiz mələklər canlarını almaq üçün yanlarına gəldikdə, Allahdan başqa ibadət etdiyiniz bütləriniz hardadır deyincə, onlar bizi qoyub qaçdılar deyə cavab verəcək və öz əleyhlərinə kafir olduqlarına şahidlik edəcəklər. Allah qiyamət günü onlara buyuracaq: sizdən əvvəl gəlib getmiş kafir, cin və insan tayfaları ilə birlikdə cəhənnəmə girin. Hər tayfa girdikcə, özündən əvvəlki dindaşına və tayfadaşına, onu doğru yoldan azdırdığı üçün lənət oxuyacaq. Nəhayət, hamısı birlikdə orada, cəhənnəmdə toplandığı zaman, sonra gələnlər, əvvəl gələnlər barəsində deyəcəklər: ey Rəbbimiz, bizi azdıran bulardı. Bunlara 2 qat cəhənnəm əzabı ver. Allah buyuracaq: hər birinizi 2 qat əzab gözləyir, lakin siz bilmirsiniz. Əvvəl gələnlər isə sonrakılara: sizin bizdən heç bir üstünlüyünüz yoxdur. Biz sizi günah işlərə məcbur etmədiyimiz, əksinə, siz onları könüllü surətdə gördüyünüz üçün hər ikimiz eyni əzaba düçar olmalıyıq. Buna görə də qazandığınız günahların cəzası olaraq dadın əzabı deyəcəklər. Ayələrimizi yalan hesab edənlərə və onlara təkəbbürlə yanaşanlara göyün qapıları açılmaz, əməlləri, duaları qəbul olunmaz və dəvə iynənin gözündən keçməyənə qədər onlar da cənnətə daxil ola bilməzlər. Biz günahkarlara, müşriklərə və kafirlərə belə cəza veririk. Onlar üçün cəhənnəm odundan döşək və üstlərini örtmək üçün atəşdən yorğan var. Biz zalimləri belə cəzalandırırıq. İman gətirib yaxşı işlər görənlər isə, biz heç kəsi qüvvəsi yetdiyindən artıq yükləmirik, cənnətli idilər, onlar orada əbədi qalacaqlar. Biz onların, cənnət əhlinin ürəklərindəki kin-küdurəti çəkib çıxardarıq. Onların qaldıqları yerin altından çaylar axar. Onlar Rəbbinin bu lütfünü gördükdə deyərlər: bizi bura gətirib çıxaran Allaha həmd olsun. Əgər Allah bizi doğru yola yönəltməsəydi, biz özümüzə doğru yol tapa bilməzdik. Həqiqətən Rəbbimizin peyğəmbərləri haqla, doğru xəbərlərlə gəlmişdilər. Onlara, etdiyiniz əməllərə görə varisi olduğunuz cənnət budur deyə müraciət ediləcəkdir. Cənnət əhli cəhənnəm əhlinə müraciət edib, biz Rəbbimizin bizə vəd etdiyini haqq olaraq gördük. Siz də Rəbbinizin sizə vəd etdiyini gerçək olaraq gördünüzmü deyə soruşacaq. Onlar, bəli deyə cavab verəcəklər. Elə bu zaman onların arasından bir carçı, Allah zalimlərə lənət eləsin deyə səslənəcək. O kəslər ki, insanları Allah yolundan döndərər, onu əyri hala salmaq istəyər və axirətdə də inkar edərlər. Cənnət əhli ilə cəhənnəm əhlinin arasında pərdə, Əraf üzərində isə
savabları və günahları, xeyir və şər əməlləri bərabər olan insanlar vardı ki, onlar hamını üzündən tanıyıb cənnət əhlinə, sizə salam olsun deyə müraciət edərlər. Əraf əhli çox istədiklərinə baxmayaraq, hələ o cənnətə daxil olmamış, lakin ərafda günahları təmizləndikdən sonra daxil olacaq kimsələrdir. Onların nəzərləri cəhənnəm əhlinə çevrildiyi zaman, ey Rəbbimiz, bizi zalimlərlə bir etmə deyərlər. Əraf əhli üzlərindən tanıdıqları adamlara müraciət edib, sizə nə yığdığınız var dövlət, nə də təkəbbürünüz fayda verdi deyəcək. Əraf əhli həmçinin fağır və yoxsul möminləri kafirlərin böyüklərinə göstərərək, Allah onları öz mərhəmətinə nail etməyəcək deyə and içdiyiniz kəslər, bunlar mıdır söyləyəcəklər? O anda Allah həmin möminlərə müraciətlə belə buyuracaq: cənnətə daxil olun. Sizin heç bir qorxunuz yoxdur və siz qəm-qüssə görməyəcəksiniz. Cəhənnəm əhli cənnət əhlinə müraciət edib, üstümüzə biraz su tökün və ya Allahın sizə verdiyi ruzilərdən bizə bir qədər ehsan edin deyəcək. Onlar isə, doğrusu, Allah onları kafirlərə haram buyurmuşdur deyə cavab verəcəklər. O kəslər ki, dinlərini oyuncaq etmiş və fani dünya həyatı onları aldatmışdı. Onlar bugünə qovuşacaqlarını unutduqları və ayələrimizi bilə-bilə inkar etdikləri kimi, biz də onları bugün unudarıq. Həqiqətən, biz onlara, Məkkə müşriklərinə və kafirlərinə elmlə müfəssəl izah etdiyimiz, inanan bir qövm üçün hidayət və mərhəmət olan dini vəzifələrini öyrətmək üçün mükəmməl bir kitab gətirdik. O kafirlər ancaq kitabın xəbər verdiyi aqibəti mi gözləyirlər? Onun xəbər verdiyi aqibət gəlib çatdığı gün, əvvəllər onu unutmuş olanlar deyəcəklər: doğrudan da Rəbbimizin peyğəmbərləri haqla gəlmişdilər. İndi bizdən ötürü şəfaət edəcək bir kimsə varmı? Yaxud dünyaya qaytarıla bilərikmi ki, etmədiyimiz əməlləri edək? Onlar özlərinə ziyan etdilər. Uyduqları bütlər də onlardan uzaqlaşıb qeyb oldu. Həqiqətən, Rəbbiniz göyləri və yeri 6 günə xəlq edən, sonra ərşi və onun əhatə etdiyi hər şeyi yaradıb hökm altına alan, bir-birini sürətlə təqib edən gündüzü gecə ilə, gecəni də gündüzlə örtüb bürüyən, günəşi, ayı və ulduzları əmrinə boyun əymiş halda yaradan Allahdır. Bilin ki, yaratmaq da, əmr etmək də ona məxsusdur. Aləmlərin Rəbbi olan Allah nə qədər ucadır. Rəbbinizə yalvara-yalvara, həm də gizlicə dua edin. Şübhəsiz ki, o həddi aşanları, qışqıraraq dua edənləri sevməz. Yeryüzü Peyğəmbərin gəlməsi sayəsində iman və ədalətlə düzəldikdən sonra orada fəsad törətməyin. Allaha həm qorxu, həm də ümidlə dua edin. Həqiqətən Allahın mərhəməti yaxşılıq edənlərə çox yaxındır. Küləkləri öz mərhəməti önündə yağışdan qabaq müjdəçi olaraq göndərən odur. Belə ki, küləklər yağmur yüklü ağır buludları hərəkətə gətirdiyi zaman, biz onları, buludları ölü, qurumuş bir məmləkətə tərəf qovur, ora yağmur endirir və onunla hər cür meyvə yetişdiririk. Biz ölüləri də dirildib qəbirlərindən belə çıxaracağıq. Bəlkə düşünüb ibrət alasınız. Təmiz,
Torpağı münbit bir məmləkətin bitkiləri Rəbbinin izni ilə vaxtında çıxar. Pis, torpağı qeyri-münbit bir məmləkətin bitkiləri isə yalnız çox çətinliklə özü də az yetişər. Biz ayələrimizi, nemətlərimizə şükr edən bir tayfə üçün belə müfəssəl izah edirik. Biz Nuhu öz tayfasına peyğəmbər göndərdik. O dedi: Ey cəmaatım, Allaha ibadət edin. Sizin ondan başqa heç bir tanrınız yoxdur. Mən qiyamət gününün sizə üz verəcək əzabından qorxuram. Tayfasının başçıları ona: Biz səni haqq yoldan açıq-aydın azmış görürük deyə cavab verdilər. Nuh dedi: Mən haqq yoldan heç azmamışam. Lakin mən aləmlərin Rəbbi tərəfindən göndərilmiş bir peyğəmbərəm. Mən sizə Rəbbimin əmrlərini təbliğ edir və öyüd nəsihət verirəm. Allahdan gələn vəhy ilə sizin bilmədiklərinizi bilirəm. Yoxsa sizi Allahın əzabı ilə qorxutmaq, sizin də qorxmanız və bunun nəticəsində rəhm oluna bilinməniz üçün içərinizdən olan bir adam vasitəsilə Rəbbinizdən sizə xəbərdarlıq gəlməsinə təəccüb edirsiniz. Buna görə onlar Nuhu yalançı hesab etdilər. Biz də onu və onunla bərabər gəmidə olanları xilas etdik. Ailələrimizi təksib edənləri isə tufan vaxtı suda batırdıq. Onlar həqiqətən kör bir cəmaat idilər. Ad tayfasına da qardaşları Hudu peyğəmbər göndərdik. O dedi: Ey cəmaatım, Allaha ibadət edin. Sizin ondan başqa heç bir tanrınız yoxdur. Məyər Allahın əzabından qorxmursuz? Hud tayfasının kafir başçıları ona: Biz səni səfehlik içində görür və yalançılardan biri hesab edirik deyə cavab verdilər. Hud dedi: Ey cəmaatım, mən heç də səfeh deyiləm. Lakin mən aləmlərin Rəbbi tərəfindən göndərilmiş bir peyğəmbərəm. Mən sizə Rəbbimin əmrlərini təbliğ edirəm. Mən sizə doğru məsləhət verənəm. Yoxsa sizi Allahın əzabı ilə qorxutmaq, xəbərdar etmək üçün içərinizdən olan bir adam vasitəsilə Rəbbinizdən sizə bir xəbərdarlıq gəlməsinə təəccüb edirsiniz. Xatırlayın ki, Allah sizi Nuh tayfasından sonra onun yerinə gətirdi. Sizi xilqətcə onlardan daha qüvvətli, üstün etdi. Allahın nemətlərini yada salın ki, bəlkə nicat tapasınız. Hud tayfasının kafirləri dedilər: Sən bizə yalnız Allaha ibadət etməyimiz və atalarımızın tapındıqları bütlərdən əl çəkməyimiz üçünmü gəldin? Əgər doğru danışanlardansansa, bizi qorxutduğun, bizi təhdid etdiyin əzabı bir gətir, görək. Hud onlara belə dedi: Artıq Rəbbinizdən sizə bir əzab və qəzəb gəlməsi vacib oldu. Sizin və atalarınızın özlərindən uydurub verdiyi adlar, bütlər barəsində mənimlə mübahisə mi edirsiniz? Halbuki Allah onlara ibadət edilməsi barədə heç bir dəlil endirməmişdir. Allahın əzabının gəlməsini gözləyin. Doğrusu, mən də sizinlə bərabər gözləyənlərdənəm. Beləliklə, Hudu və onunla birlikdə olanları, iman gətirənləri öz mərhəmətimizlə əzabdan xilas etdik. Ayələrimizi yalan hesab edib, iman gətirməyənlərini isə kökünü kəsdik. Səmud tayfasına da qardaşları Salihi peyğəmbər göndərdik. O dedi: Ey cəmaatım, Allaha ibadət edin. Sizin ondan başqa heç bir tanrınız yoxdur. Rəbbinizdən sizə açıq aydın bir dəlil gəldi. Allahın bu dişi dəvəsi sizin üçün peyğəmbərliyimi təsdiq edən bir möcüzədir. Buraxın Allahın torpağında otlasın, ona pislik etməyin.
yoxsa çox şiddətli bir əzaba düçar olarsınız. Allahın sizi Ad tayfasından sonra onun yerinə gətirdiyi, düzlərində qəsrlər tikdiyiniz, dağlarını yonub evlər düzəltdiyiniz yer üzündə yerləşdiyi vaxtı xatırlayın. Allahın nemətlərini yada salın, yer üzündə dolaşıb fitnə fəsad törətməyin. Salih tayfasının iman gətirməyi özlərinə sığışdırmayan başçıları, içərilərindən iman gətirən əlsiz ayaqsız yoxsullara üst tutub, siz Salihin doğrudan da Rəbbi tərəfindən göndərilmiş bir peyğəmbər olduğunu bilirsinizmi deyə soruşdular. Onlar, bəli, biz onunla göndərilən hər bir şeyə, bütün dini hökmlərə inanırıq deyə cavab verdilər. İman gətirməyi özlərinə ar bilənlər, sizin inandığınıza biz inanmırıq dedilər. Sonra o dəvəni tutub kəsdilər və bununla da Rəbbinin əmrini saymaz yana pozub istehza ilə, ey Salih, əgər sən həqiqi peyğəmbərlərdənsənsə, bizi qorxutduğun əzabı gətir, görək dedilər. Buna görə də onları dəhşətli bir sarsıntı bürüdü. Onlar öz evlərində diz üstə düşüb qaldılar. Salih onlardan üz döndərib belə dedi: ey cəmaatım, mən sizə Rəbbimin əmrini təbliğ etdim və sizə öyüd nəsihət verdim. Lakin siz öyüd nəsihət verənləri sevmirsiniz. Lutu da peyğəmbər göndərdik. Bir zaman o öz tayfasına demişdi: sizdən əvvəl bəşər əhlindən heç kəsin etmədiyi həyasızlığı, kişilər arasında olan cinsi əlaqəni siz mi edəcəksiniz? Siz qadınları atıb, şəhvətlə kişilərin üstünə gəlirsiniz. Siz doğrudan da həddi aşmış bir tayfasınız. Lut tayfasının bu sözə cavabı istehza ilə, onları, Lutu və ona tabi olanları məmləkətinizdən çıxarın. Çünki onlar həddindən ziyadə təmiz, bu cür işlərlə məşğul olmayan adamlardır deməkdən başqa bir şey olmamışdı. Biz Lutu və ailəsini, həmçinin ona iman gətirənləri xilas etdik. Yalnız övrəti Vailə öz gizli küfrü səbəbi ilə həlak oldu. Onların üstünə atəşdən yoğrulmuş əzab yağışı yağdırdıq. Bir gör, Allaha asi olan, peyğəmbərləri inkar edən günahkarların axırı necə oldu? Mədiyən tayfasına da qardaşları Şüeybi peyğəmbər göndərdik. Şüeyb onlara belə dedi: ey cəmaatım, Allaha ibadət edin. Sizin ondan başqa heç bir tanrınız yoxdur. Artıq sizə Rəbbinizdən aşkar bir dəlil gəldi. Ölçüdə və tərəzidə düz olun. Adamların mallarının dəyərini və ya onların haqqını azaltmayın. Yeryüzü peyğəmbərlərin şəriətləri sayəsində düzələndən sonra orada fitnə fəsad törətməyin. Əgər siz möminsinizsə, bu dediklərim sizin üçün xeyirlidir. Hər yolun başında əyləşib, Allaha iman gətirənləri qorxudaraq, onun yolundan döndərməyin. Onu, Allah yolunu əymək istəməyin. Ey Mədiyən tayfası! Xatırlayın ki, bir zaman siz çox az idiniz, amma Allah sizi çoxaltdı. Bir görün, fitnə fəsad törədənlərin axırı necə oldu? Əgər sizin bir qisminiz mənimlə göndərilən dini hökmlərə inanmış, bir qisminiz isə inanmamışsa, Allah aramızda öz hökmünü verincəyə qədər səbr edin. Axı o, hökm verənlərin ən yaxşısıdır.
Şüeyb tayfasının iman gətirməyi özlərinə sığışdırmayan əyanları, ey Şüeyb, ya səni və səninlə birlikdə iman gətirənləri məmləkətimizdən mütləq qovacağıq, ya da siz bizim dinimizə dönəcəksiniz, dedilər. Şüeyb belə cavab verdi: dininizə nifrət etdiyim halda beləmi bizi bu işə məcbur edəcəksiniz? Allah bizi sizin batil dininizdən xilas etdikdən sonra, biz sizin dininizə dönsək, Allaha qarşı yalan uydurmuş olarıq. Rəbbimiz Allah istəməsə, biz əsla sizin dininizə dönə bilmərik. Rəbbimiz elmi ilə hər şeyi ehtiva etmişdir. Biz yalnız Allaha təvəkkül etmişik. Ey Rəbbimiz, bizimlə tayfamız arasında ədalətlə hökm et. Axı sən hökm verənlərin ən yaxşısısan. Şüeyb tayfasının kafir olan əyanları tabeliyində olanlara dedilər: əgər dininizi atıb Şüeybin ardınca getsəniz, şübhəsiz ki, çox böyük ziyana uğramış olarsınız. Elə bu zaman onları dəhşətli bir sarsıntı, yerdən zəlzələ, göydən tükürpərdici bir səs bürüdü və onlar öz evlərində diz üstə düşüb qaldılar. Bir göz qırpımında həlak oldular. Şüeybi yalançı adlandıranlar sanki orada evlərində heç bir şənlik içində yaşamamışdılar. Şüeybi təksib edənlərin özləri ziyana uğrayanlar oldular. Şüeyb onlardan üz döndərib dedi: ey cəmaatım, mən sizə Rəbbimin əmrlərini təbliğ etdim və öyüd nəsihət verdim. İndi kafir bir tayfadan ötürü necə yas tutdum? Biz hansı bir məmləkətə peyğəmbər göndərdiksə, onun əhalisini peyğəmbərləri tanımadıqları üçün bir müddət müsibətə və bəlaya saldıq ki, bəlkə günahlarını başa düşərək Allaha yalvarıb yaxarsınlar. Sonra sıxıntını, bəlanı, pisliyi firavanlıqla əvəz etdik. Beləliklə onlar artıq çoxaldılar və dedilər: atalarımıza da belə yaxşı yaman günlər üz vermişdi. Elə bu an onları özləri də bilmədən qəflətən əzabla yaxaladıq. Əgər o məmləkətlərin əhalisi iman gətirib pis əməllərdən çəkinsəydilər, sözsüz ki, göyün və yerin bərəkət qapılarını onların özünə açardıq. Lakin onlar öz peyğəmbərlərini yalançı hesab etdilər. Biz də onları qazandıqları günahlara görə məhv etdik. Məyər o məmləkətlərin əhalisi əzabımızın onlara gecə yatarkən gəlməyəcəyinə əmin idilərmi? Və ya o məmləkətlərin əhalisi əzabımızın onlara gündüz oynayıb əylənərkən gəlməyəcəyinə arxayın idilərmi? Yaxud o məmləkətlərin əhalisi Allahın onları dolaşdırıb bəla toruna salmayacağına, naz-nemət içində yaşadıqları halda qəflətən onlara əzab göndərməyəcəyini əmin idilərmi? Allahın bu yolla dolaşdırıb bəla toruna salmayacağına, özlərinə zərər eləyənlərdən başqa heç kəs arxayın ola bilməz. Yeryüzünün qədim sakinlərindən sonra ona varis olanlara, onların yerinə gələnlərə aydın olmadımı ki, əgər biz istəsəydik, onları da günahlarına görə müsibətlərə düçar edər, ürəklərini möhürləyərdik və onlar da öyüd nəsihət eşitməzdilər. Ya Muhammed, o məmləkətlərin bəzi xəbərlərini sənə söylədik. Onların peyğəmbərləri aşkar möcüzələrlə gəlmişdilər. Həmin məmləkətlərin əhalisi əvvəlcə yalan hesab etdiklərinə, möcüzələrə, dəlillərə yenə də inanmadılar. Allah kafirlərin ürəklərini belə möhürləyir. Onların əksəriyyətində əhdə vəfa görmədik. Əksinə, onların əksəriyyətini Allahın itaətindən çıxmış, onun əmrlərini pozmuş günahkar kəslər gördük. Onlardan sonra Musanı möcüzələrimizlə Firona və onun əyanlarına peyğəmbər göndərdik.
Onlar həmin möcüzələri inkar etdilər. Bir gör, fəsad törədənlərin axırı necə oldu? Musa dedi, ey Firon, mən aləmlərin Rəbbi tərəfindən göndərilmiş bir peyğəmbərəm. Mən Allah barəsində yalnız haqqı deməyə borcluyam. Mən sizə Rəbbinizdən bir möcüzə ilə gəlmişəm. İndi kölə etdiyin İsrail oğullarını mənimlə bərabər babalarının vətəni olan Şama göndər. Firon Musaya dedi, əgər möcüzə ilə gəlmisənsə və doğru deyirsənsə, onu gətir göstər. Firon bunu deyən kimi, Musa əsasını yerə atdı, o dərhal hamının gözünə aşkar görünən bir əjdaha oldu. Sonra əlini qoltuğunun altından və ya cibindən çıxartdı və o bir anda baxanlara nur kəsildi. Firon tayfasının əyanları dedilər, şübhəsiz ki, bu çox bilikli bir sehirbazdır. O sizi yurdunuzdan çıxartmaq istəyir. Firon da, elə isə tədbiriniz nədir deyə soruşdu. Onlar dedilər, Musanı qardaşı Harun ilə birlikdə saxla və şəhərlərə sehirbazları yığan adamları göndər ki, nə qədər bilikli sehirbaz varsa, hamısını tutub gətirsinlər. Sehirbazlar Fironun yanına gəlib dedilər, əgər biz Musaya üstün gəlsək, yəqin ki, bizə bir mükafat veriləcək. Firon, bəli, şübhəsiz ki, siz mənə ən yaxın adamlardan olacaqsınız deyə cavab verdi. Sehirbazlar dedilər, ya Musa, ya sən əvvəlcə əsanı yerə at, ya da biz əlimizdəkiləri ataq. Musa, siz atın dedi. Onlar əllərindəki əsaları yerə atdıqda, adamların gözlərini sehirləyib, onları qorxutdular və böyük bir sehr göstərdilər. Biz də Musaya əsanı tulla deyə vəhiy etdik. Bir də baxıb gördülər ki, əsa onların uydurub düzəltdikləri bütün şeyləri udur. Artıq haqq zahir, onların uydurub düzəltdikləri yalanlar isə batil oldu. Sehirbazlar orada məğlub edildilər və xar olaraq geri döndülər. Onlar hamı birlikdə səcdiyə qapanıb dedilər, biz iman gətirdik aləmlərin Rəbbinə, Musanın və Harunun Rəbbinə. Firon onlara dedi, mən sizə izin vermədən əvvəl siz ona iman gətirdiniz. Bu sizin Musa ilə birlikdə gördüyünüz işlər, şübhəsiz ki, əhalisini çıxartmaq, Qibtiləri qovub Misiri ələ keçirmək məqsədi ilə şəhərdə qurduğunuz gizli bir hilədir. Gördüyünüz işlərə görə başınıza nə oyun açacağımı biləcəksiniz. Əl-ayağınızı çarpaz kəstirəcək, sonra isə hamınızı çarmıxa çəkdirəcək. Sehirbazlar belə cavab verdilər. Şübhə yoxdur ki, biz Rəbbimizin huzuruna dönəcəyik. Bizi ölümlə qorxuda bilməzsən. Sənin bizdən intiqam almağın isə ancaq Rəbbimizin möcüzələri gələn kimi bizim onlara iman gətirməyimizə görədir. Ey Rəbbimiz, bizə bolluca səbr əta et və bizi müsəlman olaraq öldür. Firon tayfasının əyan əşrəfi dedilər, Musanı və tayfasını fitnə-fəsad törətmək, həm səni, həm də sənin tanrılarını atıb getmək üçünmü buraxacaqsan? Firon onlara belə cavab verdi. Biz onların oğullarını öldürəcək, qadınlarını isə bizə xidmət etmək üçün diri saxlayacağıq. Biz onlara mütləq qələbə çalacağıq. Onlar əvvəlki kimi yenə əlimizin altında olacaqlar. Musa öz tayfasına, Allahdan kömək diliyin və səbr edin. Yeryüzü Allahındır. Bəndələrindən istədiyini onun varisi edər. Aqibət müttəqilərindir, dedi. Musaya iman gətirənlər dedilər, sən bizə peyğəmbər gəlməmişdən əvvəl də
sonra da biz əziyyət çəkdik. Musa onlara belə cavab verdi: Bəlkə də Rəbbiniz düşməninizi məhv edib, sizi yeryüzünün varisləri edəcək. Sonra isə nə etdiyinizə, özünüzü necə apardığınıza baxacaq. Biz Firon əhlini illərlə qıtlığa, quraqlığa və məhsul çatışmazlığına məruz qoyduq ki, bəlkə düşünüb ibrət alsınlar. Onlara bolluq qismət olduğu zaman, bu bizim haqqımızdır deyər. Bir pislik yüz verdikdə isə, bunu bir uğursuzluq, nəhslik kimi Musadan və yanındakilərdən görərdilər. Agah olun ki, onların başına gələn uğursuzluq Allahdandır. Lakin onların əksəriyyəti bunu bilməz. Firon tayfası Musaya dedi: Sən bizi ofsunlamaq üçün nə möcüzə gətirsən də, yenə sənə iman gətirən deyilik. Biz ayrı-ayrı möcüzələr üzrə onlara tufan, əkinlərinə çəyirtkə və həşərat, evlərinə, yeməklərinə qurbağa və çeşmələrinə, kəhrizlərinə qan göndərdik. Onlar yenə də iman gətirməyi özlərinə sığışdırmayıb, kafir bir tayfa oldular. Onlara əzab gəldikdə dedilər: Ya Musa, Allahın sənin dualarını qəbul etmək və peyğəmbərlik vermək barəsində səninlə olan əhdi hörmətinə bizim üçün Rəbbinə dua et. Əgər bu əzabı bizdən götürsə, biz hökmən sənə iman gətirəcək və İsrail oğullarını səninlə birlikdə istədikləri yerə göndərəcək. Elə ki, əzabı bir müddət onlardan götürdük, dərhal əhdi pozdular. Biz də ayələrimizi yalan hesab edib, onlardan qafil olduqları üçün Firon əhlindən intiqam alaraq onları dənizdə batırdıq. Zəif görünən o tayfanı yeryüzünün daim xeyir-bərəkət verdiyiniz şərq tərəflərinə varis etdik. Müsibətlərə, fəlakətlərə səbr etdiklərinə görə Rəbbinin İsrail övladına verdiyi gözəl sözlər tam yerinə yetdi. Fironun və onun cəmaatının qurduqları imarətlər və ucaltdığı qəsrləri, kaşanələri isə viran qoydu. Biz İsrail oğullarını dənizdən keçirdik. Sonra onlar öz bütlərinə tapınan bir tayfiyə uğradılar. İsrail oğulları dedilər: Ya Musa, bizə onların sitayiş etdikləri bütlər kimi bir büt düzəld. Musa belə cavab verdi: Siz doğrudan da cahil bir tayfasız. Şübhəsiz ki, bunların tapındıqları bütlər məhvə məhkumdur, etdikləri əməllər isə puşdur. Musa yenə dedi: Allah sizi dövrünüzdəki bütün insanlardan üstün tutduğu halda, heç mən sizin üçün Allahdan başqa bir tanrı istərəmmi? Ey İsrail övladı! Yadınıza salın ki, sizi Firon əhlinin əlindən qutardıq. Onlar sizə şiddətli əzab verir, oğullarınızı öldürür, qadınlarınızı isə özlərinə xidmət etmək üçün diri saxlayırdılar. Bu sizin üçün Rəbbiniz tərəfindən böyük bir sınaq idi. Musa ilə 30 gecə oruç tutub dua edəcək, bunun müqabilində ona Tövratı nazil edəcəyimiz və özü ilə danışacağımız barədə vədələşdik. Sonra ona daha bir 10 gün də əlavə etdik. Beləliklə, Rəbbinin təyin etdiyi müddət tam 40 gecə oldu. Musa qardaşı Haruna dedi: Sən tayfam içində mənim xəlifəm ol. Cəmaatı islah etməyə çalış və yeryüzündə fitnə fəsad törədənlərin yolu ilə getmə. Musaya vəd etdiyimiz vaxt gəlib çatanda, Rəbbi onunla arada heç bir vasitə olmadan danışdı. Musa: Ey Rəbbim, özünü, camalını mənə göstər, sənə baxım dedi. Allah: Sən məni əsla görə bilməzsən, lakin bu dağa bax. Əgər o yerində dura bilsə, sən də məni görə bilərsən buyurdu. Rəbbi dağa təcəlli etdikdə, Allahın nuru dağa saçıldıqda onu parça-parça etdi. Musa da bayılıb düşdü. Aylandan sonra isə, sən pak və müqəddəssən,
bütün eyb və nöqsanlardan uzaqsan. Sənə bu işimdən ötürü tövbə etdim. Mən İsrail oğullarından səni görməyin mümkün olmadığına iman gətirənlərin birincisiyəm, dedi. Allah belə buyurdu: Ya Musa, mən öz risalətlərimlə Tövratın lövhələrini nazil etməklə və səninlə arada heç bir vasitə olmadan danışmağımla dövründəki bütün insanlardan səni seçib üstün tutdum. İndi sənə verdiyimi al və bu nemətlərə görə şükr edənlərdən ol. Biz onun üçün lövhələrdə hər şeydən, möizə və təfsilata dair hər şeyi yazdıq və belə buyurduq: Bundan möhkəm yapış və ümmətinə də onun ən gözəl, savabı çox olan hökmlərindən yapışmağı, onlara əməl etməyi əmr et. Axirətdə sizə fasiqlərin yurdunu, cəhənnəmi göstərəcək. Yer üzündə haqsız yerə, layiq olmadıqları halda təkəbbürlük edənləri ayələrimi anlamaqdan yayındıracam. Onlar nə möcüzə görsələr, ona inanmazlar. Onlar haqq yolu görsələr, onu qəbul etməz, azğınlıq yolunu görsələr, onu özlərinə yol seçərlər. Bunun səbəbi isə onların ayələrimizi yalan hesab etmələri və ondan qafil olmalarıdır. Ayələrimizi və axirətə qovuşmağı doğru hesab etməyənlərin bütün əməlləri puça çıxdı. Onlar ancaq öz əməllərinin cəzasını çəkəcəklər. Tur dağına gedən Musanın ardınca tayfası öz bəzək-düzək şeylərindən canlıymış kimi böyürtüsü olan bir buzov heykəli düzəltdilər. Məyər buzovun onlarla danışmadığını, onlara bir yol göstərə bilmədiyini görmədilərmi? Bununla belə o buzova tapınıb özlərinə zülm eləyən oldular. Elə ki peşmançılıqdan başları əlləri arasına düşdü və haqq yoldan azmış olduqlarını gördülər, əməllərindən çox məyus olub dedilər: Əgər Rəbbimiz bizə rəhm etməsə və bizi bağışlamasa, mütləq ziyana uğrayanlardan olacağıq. Musa qəzəbli və kədərli halda tayfasının yanına dönərkən onlara dedi: Məndən sonra mənə nə pis işlər gördünüz? Rəbbinizin əmrini tezləşdirməyimi istədiniz? Musa qəzəbindən əlindəki Tövrat lövhələrini yerə atdı. Qardaşının başından yapışıb özünə tərəf çəkməyə başladı. Harun dedi: Ey anam oğlu, bu tayfa məni zəif bilib az qaldı ki öldürə. Mənimlə belə rəftar etməklə düşmənləri sevindirmə. Məni zalimlərlə bərabər tutma. Musa dedi: Ey Rəbbim, məni də qardaşımı da bağışla. Bizi öz mərhəmətin altına al. Sən rəhm edənlərin ən rəhimlisisən. Şübhəsiz ki, buzovu Tanrı qəbul edənlərə Rəbbindən bir qəzəb yetişəcək və onlar dünyada zillətə düçar olacaqlar. Biz Allaha iftira yaxanları belə cəzalandırırıq. Pis əməllər etdikdən sonra tövbə edib iman gətirənlərə gəldikdə isə, Rəbbin tövbədən sonra onları bağışlayandır, rəhm edəndir. Musanın qəzəbi yatanda lövhələri götürdü. Onların bir nüsxəsində Rəbbindən qorxanlar doğru yola və mərhəmətə nail olacaqlar deyə yazılmışdı. Musa bizim Sina dağında təyin etdiyimiz vaxt üçün öz tayfasından 70 mötəbər adam seçmişdi. Onları sarsıntı yaxalayıb ildırım vuranda Musa dedi: Ey Rəbbim, əgər istəsəydin bundan qabaq onları da, məni də məhv edərdin. Aramızdakı səfehlərin törətdiyi günahlar üzündən bizi məhv edəcəksən. Bu baş verən işlər sənin sınağından başqa bir şey deyildir. Sən bu sınaqla istədiyini zəlalətə düçar edər, istədiyini doğru yola salarsan. Sən bizim hamimizsən, bizi bağışla və rəhm et. Axı sən bağışlayanların ən yaxşısısan. Bizə bu dünyada da yaxşılıq yaz. Dünyada yaxşı əməllər, axirətdə cənnət qismət elə.
biz tövbə edib bağışlanmağımızı diləyərək sənə tərəf huzuruna döndük. Allah buyurdu: İstədiyimi əzabıma düçar edərəm. Mərhəmətim hər şeyi ehtiva etmişdir. Onu Allahdan qorxub, pis əməllərdən çəkinənlərə, zəkat verənlərə, ayələrimizə iman gətirənlərə yazacağım. O kəslər ki, əllərindəki Tövratda və İncildə adını, vəsfini və əlamətlərini yazılmış gördükləri rəsula, ümmi, heç kəsin yanında oxuyub elm öyrənməmiş və ya Məkkəli peyğəmbərə tabe olurlar. O peyğəmbər onlara yaxşı işlər görməyi buyurar, pis işləri qadağan edər, təmiz, pak nemətləri halal, murdar, napak şeyləri haram edər, onların ağır yükünü yüngülləşdirər və üstlərindəki buxovları açar, şəriətin çətin hökmlərini götürər. O peyğəmbərə iman gətirən, yardım göstərən və onun peyğəmbərliyi sayəsində endirilmiş nurun, Qur'anın ardınca gedənlər, məhz onlar nicat tapanlardır. Ya Muhammed, de, ey insanlar, mən Allahın sizin hamınıza göndərilmiş peyğəmbəriyəm. O Allah ki, göylərin və yerin hökmü O'nundur. Ondan başqa heç bir tanrı yoxdur. O dirildir və öldürür. Buna görə də Allaha, eləcə də onun sözlərinə inanan və ümmi peyğəmbər olan Rəsuluna iman gətirin və ona tabe olun ki, doğru yol tapa biləsiniz. Musa ümməti arasında bir dəstə vardı ki, onlar insanları haqq yola aparır və haqqı rəhbər tutaraq, onlar arasında ədalətlə hökm edirdilər. Biz İsrail oğullarını 12 qəbiliyə, ümmətə böldük. Cəmaatı Tih səhrasında Musadan içməyə su istədiyi zaman ona əsanı daşa vur deyə vəhy etdik. Əsanı daşa vuran kimi ondan 12 çeşmə qaynayıb axmağa başladı. Hər qəbilə özünün su içəcəyi yeri bildi. Biz buludları onların üstünə kölgəli etdik. Onlara qüdrət halvası və bildirçin endirdik. Onlara, sizə ruzi olaraq verdiyimiz pak nemətlərdən yeyin dedik. Onlar naşükür olmaqla, əmrlərimizi yerinə yetirməməklə bizə deyil, ancaq özlərinə zülm edirdilər. Ya Muhammed, yadına sal ki, o zaman Yahudilərə belə deyilmişdi: bu şəhərdə, Qüdsdə sakin olun. Onun meyvələrindən istədiyiniz yerdə yeyin, bizi bağışla deyin və Beytül-Müqəddəsin qapısından səcdə edərək daxil olun ki, günahlarınızı bağışlayaq. Biz yaxşı iş görənlərin mükafatını artıracağıq. Lakin İsrail oğullarından Allahın əmrlərini yerinə yetirməməklə özlərinə zülm edənlər, onlara deyilən sözü dəyişdirib başqa şəklə saldılar. Etdikləri haqsızlığa görə biz də onlara göydən əzab göndərdik. Ey Peyğəmbərim! O Yahudilərdən dəniz kənarında yerləşən qəsəbə haqqında xəbər al. O zaman onlar şənbə günü balıq ovlamaqla Allahın əmrini pozub həddi aşırdılar. O vaxt şənbə günü işləmək, ov etmək qadağan edildiyi, ibadətlə məşğul olmaq buyurulduğu üçün balıqlar hər tərəfdən suyun üzərində görünüb, dəstə-dəstə onlara tərəf axışır, şənbədən başqa günlərdə isə gəlmirdi. İtaətdən çıxdıqları, günah işlətdikləri üçün biz onları belə imtihana çəkirdik. Dəniz kənarındakı qəsəbədə yaşayan İsrail oğullarından bir dəstə, Allahın məhv edəcəyi və ya şiddətli əzab verəcəyi bir tayfaya nə üçün öyüd nəsihət verirsiniz dediyi zaman, nəsihət verənlər onlara cavab olaraq, insanları yaxşı işlərə sövq etmək, pis işlərdən çəkindirmək bizə vacib olduğundan, bu Rəbbiniz qarşısında üzrxahlıq etmək üçündür.
Bəlkə onlar bu öyüd nəsihətdən nəticə çıxarıb, pis əməllərdən çəkinsinlər dedilər. Onlar özlərinə verilən öyüdü unutduqları zaman, biz də onları pislikdən çəkindirənlərə nicat verdik. Zülm edənləri isə itaətdən çıxdıqları, günah işlətdikləri üçün şiddətli bir əzabla məhv etdik. Qadağan olunduqları işə saymazyana münasibət bəslədikləri vaxt onlara həqir meymunlar olun deyə əmr etdik. Ey Rəsulum! O zaman Rəbbin o yəhudilərə qiyamət gününədək şiddətli əzab verəcək kimsələr göndərəcəyini xəbər vermişdi. Həqiqətən, Rəbbin günahkarlara tezliklə əzab verəndir. Sözsüz ki, o həm də tövbəkarları bağışlayandır, rəhm edəndir. Yəhudiləri yer üzündə ayrı-ayrı dəstələrə parçaladıq. İçərilərində əməli salih olanlar da, olmayanlar da var idi. Onları yaxşı-yamanla imtihan etdik ki, bəlkə haqq yola dönsünlər. Onlardan sonra yerlərinə kitaba sahib olan xələflər keçdilər. Onlar fani dünya malını alıb deyirdilər, biz Allah tərəfindən bağışlanacağıq. Onlara bunun misli qədər daha bir haram gəlsəydi, onu da alardılar. Məyər Allaha dair yalnız haqqı demək barədə kitabda onlardan əhd alınmamışdı. Halbuki o kitabda olanları oxuyub öyrənmişdilər. Axirət evi Allahdan qorxanlar üçün daha xeyirlidir. Məgər dərk etmirsiniz? Kitabdan möhkəm yapışanlar, vaxtlı-vaxtında lazımınca namaz qılanlar bilsinlər ki, biz əməli salihlərin mükafatını zayi etmirik. Bir zaman dağı yerindən qopardıb onların başı üstünə kölgəlik kimi qaldırmışdıq və onlar da elə güman etmişdilər ki, dağ üstlərinə düşəcək. Onlara, sizə verdiyimiz Tövratdan möhkəm yapışın. Orada olanları yada salın ki, bəlkə pis əməllərdən çəkinəsiz demişdik. Ey Peyğəmbərim! Xatırla ki, bir zaman Rəbbin Adəm oğullarının bellərindən gələcək nəsillərini çıxardıb, onları bir-birinə şahid tutaraq, mən sizin Rəbbiniz deyiləmmi soruşmuş. Onlar da, bəli, Rəbbimizsən deyə cavab vermişdilər. Belə bir şahidliyin səbəbi, qiyamət günü, biz bundan qafil idik və ya atalarımız daha əvvəl Allaha şərik qoşmuşdular. Biz isə onlardan sonra gələn bir nəsil idik. Məyər bizi batıla uyanların, haqq yolundan sapanların törətdikləri əməllərə görə məhv edəcəksən deməməmiz üçündür. Biz ayələrimizi belə ətraflı izah edirik ki, onlar bəlkə batildən haqqa, küfürdən imana dönələr. Ya Muhammed, onlara ayələrimizi verdiyimiz kimsənin xəbərini də söylə. O, ayələrimizi inkar edib imandan döndü. Şeytan onu özünə tabe etdi və o, haqq yolundan azanlardan oldu. Əgər biz istəsəydik, onu həmin ayələrlə ucaldardıq. Lakin o yerə, dünyaya meyl edib, nəfsinin istəklərinə uydu. O, elə bir köpəyə bənziyir ki, üstünə cumsan da dilini çıxardıb ləhliyər, cummasan da onun üçün heç bir fərqi yoxdur. Bu ayələrimizi yalan hesab edənlər barəsində çəkilən məsəldir. Ey Peyğəmbərim! Bu əhvalatları söylə ki, bəlkə lazımınca düşünsünlər. Ayələrimizi yalan hesab edib, özlərinə zülm edənlər barəsində çəkilən məsəl necə də pisdir. Allahın doğru yola yönəltdiyi kimsə doğru yoldadır. Onun haqq yolunda saptırdığı kimsələr isə ziyana uğrayanlardır. Biz cinlərdən və insanlardan bir çoxunu cəhənnəmə daxil edəcəyik. Onların qəlbləri vardır, lakin onunla Allahın birliyini sübut edən dəlilləri, özlərinin dini borc və vəzifələrini anlamazlar. Onların gözləri vardır, lakin onunla
Allahın möcüzələrini görməzlər. Onların qulaqları vardır, lakin onunla öyüd nəsihət eşitməzlər. Onlar heyvan kimidirlər. Bəlkə də ondan daha çox zəlalətdədirlər. Qafil olanlar da məhz onlardır. Ən gözəl adlar Allahındır. Onu bu adlarla çağırıb dua edin. Onun adları barəsində küfr edənləri tərk edin. Onlar etdikləri əməllərin cəzasını alacaqlar. Yaratdıqlarımız içərisində bir zümrədə vardır ki, onlar insanları haqq yola aparır. Haqqı rəhbər tutaraq, onlar arasında ədalətlə hökm edirlər. Ayələrimizi yalan hesab edənləri, hardan olduğunu özləri də bilmədən tədricən məhvə yaxınlaşdıracağıq. Mən onlara möhlət verirəm. Lakin dolaşdırıb bəla toruna salmağım da, naz-nemət içində yaşadıkları halda gözlənilmədən onları əzabla yaxalamağım da sözsüz ki, çox ağırdır. Məyər İslamı qəbul etməli olan kəslər düşünmürlərmi ki, onların yoldaşında, Peyğəmbərdə heç bir cünunluq, dəlilik, əsər əlaməti yoxdur. O ancaq kafirlərə Allahın əzabı gələcəyini açıq-aydın xəbər verib qorxudandır. Məyər onlar göylərin və yerin mülkünə, Allahın göylərdəki və yerdəki səltənətinə, qüdrətinə, Allahın yaratmış olduğu hər şeyə, əcəllərinin yaxınlaşması ehtimalına diqqət yetirib düşünmürlərmi? Artıq bu Qur'ana inanmadıqdan sonra hansı kəlama inanacaqlar? Allah kimi doğru yoldan saptırsa, ona yol göstərən olmaz. Allah onları öz azğınlıqları içində şaşkın bir vəziyyətdə qoyar. Ya Muhammed, səndən qiyamət günü haqqında soruşarlar ki, nə vaxt qopacaq? De, o ancaq Rəbbimə məlumdur. Qiyamətin qopacağı vaxtı Allahdan başqa heç kəs bilə bilməz. Göylərdə və yerdə Allahdan qeyri bir kimsənin onu bilməsi çətindir. O sizlərə ancaq qəflətən gələr. Sən onun haqqında bir şey bilirsənmiş kimi onlar səndən israrla soruşarlar. De, o ancaq Allah dərgahında məlumdur. Lakin insanların əksəriyyəti bunu bilməz. De, mən Allahın istədiyindən başqa özümə nə bir xeyir, nə də bir zərər verə bilərəm. Əgər qeybi bilsəydim, sözsüz ki, özüm üçün daha çox xeyir tədarük edərdim. Savab qazanmaq üçün dünyada daha çox yaxşı işlər görərdim. Və mənə pislik də toxunmazdı. Mən iman gətirən bir tayfanı, pis əməlləri müqabilində Allahın əzabı ilə ancaq qorxudan və yaxşı əməlləri müqabilində isə cənnətlə müjdəliyənəm. Sizi tək bir nəfərdən, Adəmdən xəlq edən və onunla ünsiyyət etmək, sakit, rahat olmaq üçün özündən zövcəsi Həvvanı yaradan odur. Adəm zövcəsi ilə yaxınlıq etdikdə o, Həvva yüngül bir yüklə yükləndi. Hamilə oldu və bir müddət həmin yükü daşıdı, onunla oturub durdu. Həvva ağırlaşdığı vaxt onların hər ikisi Allaha dua edib, əgər bizə salih, sağlam, ağıllı, hər şeyi yerli yerində bir uşaq versən, bu nemətə görə sənə şükr edənlərdən olarıq, dedi. Allah onlara salih övlad verdikdə, Adəm və Həvvadan qeyri-valideynlər özlərinə verdiyi uşağın adı ilə əlaqədar Allaha bir para şəriklər qoşmağa başladılar. Allah isə ona qoşulan şəriklərdən ucadır. Onun heç bir şəriki yoxdur. Məyər bu Adəm övladı heç bir şey yaratmağa qadir olmayıb, özləri düzəltdiyi bütləri mi Allaha şərik qoşarlar? Halbuki bu bütlər nə onlara, nə də özlərinə bir kömək edə bilər. Siz onları doğru yola dəvət etsəniz, sizə tabe olmazlar. İstər onları dəvət edin, istər susun. Onlar üçün
heç bir əhəmiyyəti yoxdur. Allahdan başqa ibadət etdiyiniz bütlər də sizin kimi bəndələrdir. Əgər bu bütlərin sizə bir kömək edə biləcəyi barəsindəki iddianızda doğrusunuzsa, o zaman çağırın onları, sizə cavab versinlər. Məyər onların yeriyən ayaqları, ya tutan əlləri, ya görən gözləri, yaxud eşidən qulaqları var? De, o zaman çağırın şəriklərinizi, mənim barəmdə istədiyiniz hiləni qurun və mənə heç möhlət də verməyin. Şübhəsiz ki, mənim hamim, kitabı nazil edən Allahdır. O, əməli salihlərə himayədarlıq edər. Sizin ondan başqa tapandıqlarınız isə nə sizə, nə də özlərinə bir köməklik edə bilər. Əgər siz o bütləri və ya müşrikləri sizə doğru yol göstərməyə çağırsanız, eşitməzlər. Ya Muhammed, sən onları sənə baxan görərsən, halbuki onlar görməzlər. Sən bağışlama yolunu tut. Yaxşı işləri görməyi əmr et və cahillərdən üz döndər. Əgər sənə şeytandan bir vəsvəsə gəlsə, Allaha sığın. Şübhəsiz ki, Allah hər şeyi eşidəndir, biləndir. Allahdan qorxanlara şeytandan bir vəsvəsə toxunduğu zaman, onlar Allahın əzabını, lütfünü və mərhəmətini xatırlayıb düşünərlər və dərhal gözləri açılıb görən olarlar. Kafirlərin qardaşları olan şeytanlar öz qardaşlarını azğınlığa sürükləyər. Sonra da o kafirlər azğınlığa qurşanıb ondan əl çəkməzlər və ya şeytanların yaxalarından əl çəkməzlər. Ya Peyğəmbərim, sən onlara, Məkkə müşriklərinə bir ayə gətirmədiyin zaman, sənə ayə nazil olmayanda, məyər sən onu öz tərəfindən uydurub düzəltməli deyildin, deyə soruşarlar. De, mən ancaq Rəbbimdən mənə vəhy edilənlərə tabi oluram. Bu Qur'an Rəbbiniz tərəfindən göndərilmiş aşkar dəlillərdir. Həm də iman gətirən bir tayfa üçün hidayət və mərhəmətdir. Qur'an oxunan zaman onu dinləyin və susun ki, onun sayəsində sizə rəhm olunsun. Səhər axşam yalvararaq, qorxaraq, səsini qaldırmadan ürəyində Rəbbini yad et və qafillərdən olma. Rəbbinin yanında olanlar, Allaha yaxın olan mələklər, ona ibadət etməyi özlərinə ar bilməzlər. Onu pak, müqəddəs tutub, şəninə təriflər deyər və ancaq ona səcdiyə qapanarlar.